eləyərdim. Mən bilirəm ki, onların o qədər günahı yoxdur. Mənə yuxarıdan təziblər gəlib, mənə zənglər gəlib, məni oturub işə işləməyə qoyurlar. Kanalımıza müraciət edən Kəmalə Qasımova bildirir ki, onun övladı qanunsuz olaraq 12 il azadlıqdan məhrum edilib. Şikayətçinin sözlərinə görə 3 ildir bütün instansiyalara müraciət etsə də heç bir faydası olmur. Kəmalə Qasımova iddia edir ki, işə baxan məhkəmə hakimləri ona bu işin sifarişi olduğunu və heç bir kömək edə bilməyəcəklərini bildiriblər. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə səslənir və ona yardım edilməsini xahiş edir. Bütün bu dövlət qurumlarına müraciət etmişəm, ərizələr yazmışam. Mənim ərizələrimə baxılmadan adəti üzrə göndərilir. 3 ildən artıqdır ki, oğlum əziyyət çəkir Bakı İstintar Təcrübəxanasında. Ad familiyası nədir? Qasımov Fərid İlhamoğlu. Onun qanunsuz olaraq o şərh böhtanla həbs olunub, Rafiq Qadalov adlı şəxsi sifarişi əsasında. Ona qanunsuz olaraq 182-2 maddəsi ilə cinayət işi açılıb. Rafiq Qadalov adlı şəxs mənə zəng elədi, dedi ki, sənin oğlunu, mənim oğulluğum şikayətçi Fərman Fərmanzadədən pul alıb hədə qorxuyla. Sən o pulu mənə ödəməlisən. Əks halda mənim yuxarılarda adamlarım var, sənin oğlun türmədən çıxmayacaq, mən onu orada öldürtürəcəm. Mənim oğlum dedi ki, mama heç nə ödəmə, mən günahsızam. Amma mən onun həyatının üçün qorxaraq, yeganə yaşayış yeri olan evimi satıb ödədim Rafiq Qadalova. Oğlum çıxdı ev dustalığına, 10 ay ev dustalığında qaldı. Müstəndik Müsal Məhərrəmov gəlib onu günahsız ola ola onu təzdən həbs elətdirdi. O da Xatay məhkəməsində bildirdi ki, mənə zəng gəlib ki, Fərid Qasımov içəri girməlidir. Sonra o məhdusluğunda qalmış o həbs olundu. Hətta bu oğlunun işini daha da ağırlaşdırmaqdan ötürü Müsal Məhərrəmov bu 18 ay istintaq getdiyi müddətdə şəhid qismində, şahid qismində olan şəxsləri də tutub azadlıqdan məhrum elədilər. Onları da həbs elədilər. Sonra aralarında bir var idi, qrup yaratdılar. Bu qrupun üzvü biri qalırdı, saxlanılırdı Bakı İstintaq Təcrübəxanasında. 3 ay orada qaldıqdan sonra Rafiq Qadalovla müstəntiq Müsal Məhərrəmov onun atası ilə aralarında söhbətləşdirdilər, razılaşdılar. O oğlanın işinə xitam verildi, o oğlan azadlığa buraxıldı. Sonra mənim oğlumun bu cinayət işi göndərildi ağır məhkəmə, ağır cinayətlər məhkəməsinə. Hakim Mahmud Ağalarov, orada təqsirləndirilən Samir Mahmudov hakimə bildirdi ki, etiraf elədi ki, mən Rafiq Qadalovla, bir də şikayətçi Fərman Fərmanzadə ilə oyun qurub Fərid Qasımovu həbs elətdirmişik. Fikir vermədi. O birisi təqsirləndirilən də dedilər ki, etiraf elədilər ki, biz təzyiq altında ifadə vermişik. Ona da fikir vermədi. Cənab Prezidentimizin 2017-ci ildə qəbul etdiyi humanist qərara əsasən şikayətçi ilə barışıq ərizəsi olan və maddi ziyanı ödəyən şəxs cinayət məsuliyyətindən azad olunur. Mehriman xanım Milli Məclisdəki çıxışında qeyd etmişdir ki, birinci dəfə cinayət məsuliyyətinə cəlb olunmuş şəxslərə güzəşt olunmalıdır. Cəmiyyətdə təcrid edilmədən alternativ cəza ilə cəzalandırılmalıdır və ikinci şans verilməlidir. Hakim Mahmud Ağalarov heç bir şeyə fikir vermədən, heç bir dəlil sübut olmadan mənim oğluma ağır ciddi rejimlə 12 il azadlıqdan məhrum elədi. Sonra da dedi ki, mən eləyərdim. Mən bilirəm ki, onların o qədər günahı yoxdur. Mənə yuxarıdan təziblər gəlib, mənə zənglər gəlib, məni oturub işə işləməyə qoyurlar. İndi biz şikayət vermişik Bakı Apellyasiya Məhkəməsinə. Ayın 1-i Apellyasiya Məhkəməsində məhkəmə keçirildi. İki, deməli, advokat gəlmədiklərinə görə keçirdilər təxirə ayın 16-sına. İndi orada da hakim Faik Qasımov deyir ki, mən bu qərarı qüvvədə saxlayacağım. Çünki mənə təzyiqlər olur, mənə zənglər gəlib, bu qərar qüvvədə qalmalıdır. Mənə deyirlər, get Avropa Məhkəməsində şikayət elə. Mənim öz dövlətim olur, mən Avropa Məhkəməsində niyə şikayət eləməliyəm? Bunlar mərdi qovuq ama namərd edirlər. Mən istəyirəm, bilim ki, bu Rafiq Qadalov kimdir? Bunun yuxarıda oturan adamları kimdir? Kim təzyiq eləyir? Bu iki hakimə təzyiq göstərir ki, 5 nəfər cavanın həyatı ilə oynayırlar. Cənab Prezident, çox hörmətli Mehriban xanım, Cənab Kamran Əliyev, sizə mən müraciət edirəm, mənə kömək edin. Bu 5 nəfərin həyatı sizdən asılıdır. Mən çox xahiş edirəm cənab prezidentimizdən ki, bu qanunsuz verilən qərarı ləğv elətdirəsiniz. Bu işi öz nəzarətinizə götürəsiniz. Mən bilmirəm şey deyilir, mən bir dəfə intihara cəhd eləmişəm, məni son anda qutarıblar. Mən fikirləşirəm ki, bəlkə mən ölərəm, mənim o qanun bahasına bu səsə düşər, mənim oğlumun içində düzgün baxılar. Mən bilmirəm, uca neyini, mən bilmirəm. Çünki burada uca
əməli başlı qanunsuzluq edir. Hakimlər, əgər hakimlər deyirlərsə bizə təzyiq olunur. Mən biz gedib kimə şikayət edirik? Dərdimizi biz kimə deyil. Çox xahiş edirəm sizdən, cənab prezident. Bu işi öz nəzarətinizə götürəsiniz. Bizə kömək edin. Yalvarıram sizə, çox sağ olun.